Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycanda daha bir korrupsioner məmur həbs olundu. Bu dəfə həbs olunan məmur Ağstafa rayon icra hakimiyyəti başçısının Həsən Su kənd inzibati ərazi idarəsi üzrə nümayəndəsi Vəliyev Vəkil Səfəroğludur. Baş prokurorluqdan verilən məlumata görə aparılmış istintaq zamanı Vəliyev Vəkil vəzifə səlahiyyətlərindən sui-istifadə edərkən vətəndaşların 2019-cu il fevral ayından Dost İş Mərkəzi MMC-də sosial işçi kimi qeydiyyata alınmasına, işə gəlmədikləri halda işə davamiyyət cədvəllərində bilə-bilə yalan məlumatlar daxil edərək imzası və nümayəndəliyin möhrü ilə təsdiq etmə yolu ilə vəzifə saxtakarlığı etməsinə, onların adına olan əmək haqqı kartını özündə saxlamaqla 2019-cu ilin fevral ayından 2020-ci ilin dekabr ayına qədər ümumilikdə 7900 manat məbləğində pul vəsaitini ələ keçirməsinə əsaslı şübhələr müəyyən edilib. Aprelin 30-u 2021-ci il tarixində Vəliyev Vəkil Səfəroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.1, 313, 178.2.3 və 178.2.4-cü maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq, barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam etdirilir. Bir müddət bundan öncə kütləvi informasiya vasitələrində Şəmkir Balıq Zavodunun Şəmkir rayonun keçmiş icra başçısı Alim Paşa Məmmədovun oğlu Adil Adilzadəyə məxsus olması ilə bağlı xəbərlər dərc edilmişdi. Məsələyə münasibət bildirən İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti deyib ki, zavodu Dövlət Xidməti 2018-ci ildən hərrac qaydasında özəlləşdirməyə çıxarsa da onun dövlətsizləşdirilməsi baş tutmayıb. Şəmkir rayonunun Dəllər qəsəbəsi və Sarıtəpə kəndinin ərazisində yerləşən müəssisə mayın 25-də keçiriləcək hərraca çıxarılacaq. Azərbaycan Prezidenti İlham Əliyev bugün mayın 3-də işğaldan azad edilmiş ərazilərdə yaşıl enerji zonasının yaradılması ilə bağlı tədbirlər haqda sərəncam imzalayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində yaşıl enerji zonasının yaradılması ilə əlaqədar müvafiq konsepsiyanın və baş planın hazırlanması üçün ixtisaslaşmış beynəlxalq məsləhətçi şirkətin cəlb edilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin Ehtiyat Fondundan Azərbaycan Respublikasının Energetika Nazirliyinə 1.391.040 ABŞ dollarının manat ekvivalenti məbləğində vəsait ayrılsın. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etsin. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. May ayının 15-dən etibarən Türkiyə Hava Yolları İstanbul-Gəncə istiqamətində birbaşa aviareyslərə başlayacaq. Aviareyslər həftədə 2 dəfə çərşənbə axşamı və şənbə günü həyata keçiriləcək. Hakim Mənim Adımın fraksiyası Milli Məclisin növbədən kənar iclasında parlamentin buraxılması və növbədən kənar seçkilərin keçirilməsi prosedurunun başlanması üçün baş nazir postuna hökumət başçısı vəzifəsini icra edən Nikol Paşinyanın namizədliyini irəli sürüb. Fraksiyanın rəhbəri Lilit Makons xatırladıb ki, Paşinyanın Ermənistan prezidenti çiçəklənən Ermənistan və Parlaq Ermənistan partiyalarının liderləri ilə danışıqları zamanı tərəflər seçkilərin iyunun 20-sində keçirilməsinə razı olublar. Onun sözlərinə görə qanunvericilik bunun üçün yalnız bir imkan verir. Parlament baş naziri 2 dəfə seçməməlidir. Nikol Paşinyan isə öz növbəsində bildirib ki, əgər siyasi qüvvələr razılaşmanı pozsalar və Ermənistan Nazirlər Kabinetinin başçısı postuna namizəd irəli sürsələr, mənim adımın fraksiyası Ermənistanın yeni baş nazirini seçəcək. Bugün keçirilən iclasda Nikol Paşinyan Respublikanın baş naziri vəzifəsinə yeganə namizəd seçilməyib. Səsvermədə 75 deputat bitər. Tərəf qalıb 3 nəfər, əleyhinə 1 nəfər isə lehinə səs verib. Bununla da Ermənistan parlamentinin buraxılma proseduru başlanıb. Parlamentdə ən çox yerə sahib olan mənim adımın fraksiyası səs vermədə bir tərəf qalıb. Müxalif çiçəklənən Ermənistan fraksiyası isə iclasda iştirak etməyib. Müxalif maariflənmiş Ermənistan fraksiyası Paşinyanın namizədliyinin əleyhinə səs verib.
Ermənistan prezidenti Armen Sarkisyana qarşı cinayət işi başlanıb. Buna səbəb isə onun ikili vətəndaşlıq daşıması olub. Ermənistan Baş Prokurorluğunun verdiyi məlumata görə, xüsusi istintaq xidmətinin qərarı ləğv edilərək cinayət məcəlləsinin 325-ci maddəsi ilə, yəni sənədlərin saxtalaşdırılması, onların istifadəsi və ya realizasiyası maddəsi ilə cinayət işi başlanılıb. Baş Prokurorluq Armen Sarkisyanın ikili vətəndaşlığının gizlədilməsi faktı ilə bağlı artıq araşdırmalara başlayıb. Proses Martın 30-unda 53 vəkilin prezident Armen Sarkisyanın ikili vətəndaşlıq faktının gizlədilməsi barədə müraciətindən sonra başlayıb. 53 vəkilin müraciətində deyilir ki, Armen Sarkisyan 2003-2012-ci illərdə Böyük Britaniya vətəndaşı olub. Konstitusiyaya görə prezident vəzifəyə seçilməzdən qabaq son 6 il ərzində Ermənistan vətəndaşlığını daşımalıdır. Məlumata görə, Armen Sarkisyanın Britaniya vətəndaşlığının müddəti 2012-ci ilin noyabrında başa çatıb. O isə 2018-ci ilin martın 2-sində prezident seçilib. Qanunvericiliyə əsasən, Armen Sarkisyanın Britaniya vətəndaşlığı 2012-ci ilin 1 mart tarixindən gec olmayaraq ləğv edilməli idi. Vladimir Putinin 2019-cu ilin aprelində Donbas ərazisindəki əhaliyə Rusiya vətəndaşlığının verilməsi üçün sadələşdirilmiş prosedurla bağlı sərəncamından sonra Ukraynanın şərqindəki qondarma Donetsk Xalq Respublikası və Luqansk Xalq Respublikasının 527 min sakininə 2 il ərzində sadələşdirilmiş rejimdə Rusiya vətəndaşlığı verilib. Bu barədə məlumatı Rusiya Xarici İşlər Nazirliyi yayıb. Nazirlikdən bildirilib ki, həmin dövr ərzində cəmi 2000 insana Rusiya vətəndaşlığı verilməyib. Bunların da əksəriyyəti deportasiya, qanunsuz şəkildə ölkədə qalmaqla əlaqədar olub və yaxud onların Rusiyaya buraxılması məqbul hesab edilməyib. Avropa qismən karantin qaydalarını yumşaltmağa başlayıb. Belə ki, Venesiya artıq sarı zonaya daxil edilib. Səlahiyyətli orqanlara görə bütün bölgə nisbətən aşağı epidemioloji risk zonasına keçib. Buna baxmayaraq, bəzi ərazilər hələ də qırmızı rəngdə görünür. Fransada da nisbətən də olsa, karantin qaydaları yumşaldılır. Artıq səyahət məhdudiyyəti aradan götürülüb. Müəyyən olmuş cədvələ görə kafe və restoranların terasları eləcə də ehtiyac olmayan əşyalar satan mağazalar daha 2 həftədən sonra açılacaq. Komendant saatı isə yüngül şəkildə də olsa, iyulun 30-una qədər uzadılıb. İspanlar isə sevdiyi buğa döyüşlərini keçirməyə davam edəcəklər, ancaq tamaşaçı sayı az olmaq şərti ilə. Maska taxmaq isə məcburidir. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Mayın 4-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub küləyi əsəcək, gündüz arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 11-15, gündüz 18-22 dərəcə, Bakıda gecə 12-14, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 757 mm civə sütununa dək enəcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Rayonlarda da havanın əsasən yağmursuz keçəcəyi gözlənilir, lakin axşam bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 11-16, gündüz 25-30, dağlarda gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq. Sabah meteohəssas insanlar üçün də əlverişli hava şərait olacaq. Belə ki, meteoroloji amilləri mülayim tərəddüdü gözlənilir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.